Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Ve sallallahu ala seyyidina ve nebiyyina Abil Kasim Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibine tahirin. Geçen bahslerimiz Kur'an-ı Kerim'in tertible nazil olan nöbeti suresi Alak Felak suresidir. Ve Felak suresinin birinci, ikinci ayelerin nezerden geçirdik. Allah Tebaraka ve Teala öz peygamberine bütün varlık aleminde olan varlıkların şerrinden pənah aparmağı təlim edir. Yani bu surenin birinci hismetinde Peygamberimize belə bir təlim keçirilir. Ama surenin növbəti 3 ayəsində xüsusi şərlərdən iki insanlar o şərlərdən amanda deyirlər və daimən onlara müftəla ola bilərlər, onlara xüsusi qeyd edir. Buyurur, Əuzu billahi minəşşeytanirracim. وَمِنْ شَرِّ غَاسِقٍ اِذَا وَقَبْ وَمِنْ شَرِّ النَّفَّاثَاتِ فِي الْعُقَدْ وَمِنْ شَرِّ حَاسِدٍ اِذَا حَسَدْ. Ya Resulullah, yine de pənah aparıram Allah Tebarek ve Teala'ya gecenin zulmete gerg olunması vaxtından ve pənah aparıram Allah Tebarek ve Teala'ya sehir cadu ile məşğul olan kadınların ipleri düzgün edib ona üfürmələrinə və onların əfsunlarından, onların sehirlərindən, cadularından və pənah aparıram Allah Təbarik və Taliya hər bir paxıl bir şəxsin öz paxıllığın həyata keçirməsi şərlindən. Diqqət olunduğu kimi bu üç ayə hər birisi xüsusi bir göstərişlə, amma ümumi şəkildə belə bir mövzuya işarə edir ki, Allah Tebarek ve Teala'ya bütün bu yerlerde, bütün bu məqamlarda pənah aparmaq ne kadar mühümdir. Üçüncü ayədə Allah Tebarek ve Teala gecə şərrindən söhbət açır. Aya gecə öz-özünə bir şərdimi? Xeyr, Allah Tebarek ve Teala gecəni xəlq edib insan istirahat etsin, insan rahatlaşsın, ibadətlər, itaətlər, gecələrdə xüsusi məqamlar var. Amma bu ayənin mənası o zahiri mənadan daha çox batini mənaya dəlalət edir ki, gecə öz-özünə bir qaranlıqdır, öz-özünün bir qaranlıq ləngi var.
ve insanlar ki eğer günahla meşgul olursa, şerle meşgul olursa, aslında gece zulmetine benziyor. Nur olmuyor o insanlarda. Yani ayanın manası, mefhumu batinde aslında gecenin o renk nöqteyi nəzərindən ki, insan və şər qüvvələr o qara rənginə bəzəniblər, qara rəngində insanlara çatdırılır. Bu cəhətdən ki, günah özü bir zülmətdir, günah özü bir heçlikdir, puçluqdur. Ona görə də bəzi günahkarlar və fitnə fəsad əhli gecələr günahlarına başlayırlar. Necə o ibadət əhli, irfan, ariflər, seyr-i suluk məqamında olanlar gecələr Allahla razını yaza gedirlər. Şər insanlar da, oğrular da belə deyək o insanların İnsanlara şer veren, fitnə fəsadla məşğul olan şeytan ve şeytani sifətlər de geceler öz şerrin daha çok izhar edirlər. Ve insanlar arasında aslında hem günah hem de özlerinin o şer xüsusiyyətlerin, zülmətə benzer xüsusiyyətlerin yaymalığıyla məşğuldur. Ayənin bir neçə nöqtəyi nəzərdən gecə nisbətinə, qaranlığa əgər biz nisbət versək, o qaranlığın mənaları var. Qaranlıq, zülmət, bunlar həmin fitnə fəsad əhli olan, günah əhli olan insanlar kimidir qaranlıq, gecənin qaranlıq nöqtəyi nəzərindən. Ki fitnə əhli, fəsad əhli görürsən gecə sübhə qədər çalıb oynamaq, yeyib içmək, keyf, damaq, Allahı yaddan çıxarmaqlıq. Yəni insanların o günah əməlləri, o şər əməllər, şər insanlar o gecənin qaranlığına oxşayır ki, bu da əslində hər bir pisliyin, hər bir o çirkinliyin, hər bir şər işin rəngi deməkdir. Vəla gecə öz-özlüyündə Allahın nimətidir. Növbəti ayədə, 4-cü ayədə Fələq surəsində buyurur, düğünlərə üfürənlərdən o qadınlar ki, ipi düğünləyirlər, nəsə öz-özlərində sehir cadu eləyirlər şeytanı sözlərlə, şeytanı fikirlərlə və gücünə üfürürlər. Bunlar nələrdir, bunlar kimlərdir, bunlar müxtəlif nümunələr ola bilər, müxtəlif ünvanlarla, o cümlədən cadugərlər var, sehirbazlar var, cadu əhli var, bəli, şeytan, cin var. Onlar bəzən insanlar arasında görürsən, nə isə bir adətdir qədimdən, elə indi də var. Bir ipi düğünləyirlər, bu ipə nəsə özlərinin o şeytanı sözlərindən, şeytanı kəlamlarından deyirlər və piləyirlər. Və yaxud da ki, qadınlar bir, ən çox bu işlə məşğul olurlar ki, bunlar artıq öz iffətlərin, öz şəxsiyyətlərin ərdən veriblər, bunlar dünya malına allanıblar və bəzi qadınlar da görürsən, öz gözəlliklərin şeytan onları alladır, öz gözəlliklərindən şeytanı yolda istifadə edirlər və şeytan bunlara güc gəlir və bu cür fitnə fəsada qoşulurlar. Bu bir növ bu qadınları ki, gücünə üfürənlərdən söhbət açılır.
O insanlar ki sehre cadüye inanırlar ve onun ardından gelirler. Onlar özleri bir şer astanasında karar tuttular. Yani sehir cadı var ama onun təsirinin müqabilində gəlsin insan təslim olsun. Desin ki, bəli, bu sehirbazlar, bu cadugərlar, bunlar ki, bu dua piti yazırlar, müxtəlif bazar açıblar özlərindən ötürü. Bunlar gəlirlər, bizə təsir eləyə bilərlər. Bunun özü bir günahdır, özü bir zəlalətə düşməliydir. Ona görə də İslamda sehirbazlıq, cadugərlik, cadu piti bu cür şeylərlə məşğul olmaq tam şəkildə haramdır və insanları bundan çəkindirirlər. Qadınlar var ki, yenə qeyd edirəm, öz gözəlliklərinə görə hansısa bir Allah təbarik və təala ona bir xislət verib, qadın ümumiyyətlə elə bir məxluqdur ki, istər-istəməz cəzb edir insanları. Ola bilər, bəzi danışıqlarında öz danışıqları ilə insanları azdırırlar və müxtəlif niyyətlərlə, pis-pis niyyətlərlə bu cür işlərlə məşğul olurlar qadınlar. Xəbərçiliklə, nə bilim, insanların arasını vırmaqlıqla, bir-birinin arasında müxtəlif, belə deyək, şeytani vəsvəsələr icad eləməkliklə, ailələri bir-birinə vırmaqlıqla görürsən, bir qadın neçə kişini yoldan çıxarıb, əsir sərgərdan, o bədbəx müsəlman da öz nəfsin pakiləməyə eləyə bilmədiyinə görə qadınlar arasında bədbəx qalıb. Bir yerdə oturub bir ailənin uşağı öz ailəsini saxlaya bilmir. Bu da qadınların hilə və filələrinə uymalarının səbəbindəndir. Allah təbarik və təala belə qadınlardan Allaha pənah aparmağı, belə qadınların şərrindən Allaha pənah aparmağı əmr eləyir. Ayənin sonuncu qismətində, yəni surənin sonuncu ayəsində Allah təbarik və təala çox mühüm bir məsələyə işarə edir. O da bundan ibarətdir ki, insanlar bildiyiniz kimi, qeyd etdiyimiz kimi daimən bu məsələdə özlərin daha çox narahat edirlər ki, kiminsə bizə paxıllığı tutar. Paxıllıq məsələsi insanlar arasında çox geniş yayılıb və Allah təbarik və təala paxılların şərrindən Allaha pənah aparmağı əmr edir. Bu mənada ki, qeyd olunur ayədə, əgər paxıl insan öz o paxıl niyyətin icra eləməli istəsə, bir var insan paxıllıq eləyir, görürsən, paxıllıq, həsəd, ərəb dilində həsəd, həsədçilik, ki, bu paxıl gəlir, bundan keçir, bir zehnindən keçir, bir nəfərə paxıllıq eləyir, ki, ondan yaxşıdır, ondan biliklidir, ondan savadlıdır, ondan mömindir, ondan imanlıdır, ondan mübarizdir, ondan müqavimətçidir və ona paxıllıq edir. Pis mənada paxıllıq edir. Və bu paxıllığın həyata keçirmir. Paxıl insanlar həmişə öz həsədçiliyin, paxıllığın iki mərhələdə qeyd edilir. Ayə buna işarədir. Əgər insan birinə baxsa və onda olan o yaxşı xüsusiyyətləri özü üçün arzulasa, bu paxıllıq deyil, buna qibdə deyərlər. Qibdə eləməlik, yəni filan kəs çox mümin insandır, ey kaş, mən də bu cür mümin ola biləydim. Filan kəs çox gözəl, əxlaqlı, mərifətli, ədəbli, Allaha eşq, məhəbbət, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın yolunda bütün vücudu ilə hazırdır, canın, malın təqdim eləsin və insanlarla rəftarda çox gözəl, ey kaş, mən də belə olaydım. Bu qibdədir, bu paxıllıq deyil. Filan kəs həccə gedib, Kərbalaya gedib, Məşədə gedib,
Hoşbehti, Allah kabul eylesin. Ben de iyi kaş bile bir, mene de bir şeytan vesveselerinden ayrılıp ben de bile yerlere gidebiliydim. Gipdedi, pahıllık değil. Ama bu cür bağışlar eğer düşmencesine olsa, hemen mevzularda falan kes savatlıdır, falan kes mümindir, falan kes mübarizəçidir, falan kes müqavimətçidir, falan kes pıllıdır, falan kes nə bilim, imanım məndən çoxdur və bu nöqteyi nəzərdən ona düşmənçilik mənfi bir niyyətlə baxsa və onun o ondan yuxarı səviyyədə olan, onda olmayan xüsusiyyəti o digərində var, bir mömində var, kəmal sifətinə mənfi niyyətlə baxsa və onun əleyhinə istər istəməz şeytanın vəsvəsəsi ilə əməl eləmək fikrinə düşsə, ona bir zərər vermək istəsə, onun məsələn həqqin tapdalamaq istəsə, o mübarizəçidir, müqavimətçidir, həqqidir, həqdən müdafiə edir, Allah yolunda bütün vücudu ilə çalışır, yetimlərə, yesimlərə kömək edir və Allaha xatir imanın qoruyur, digərləri bunun əleyhinə paxıllıq çəkir və onun əleyhinə iş görmək istəyir. Bu artıq həmin paxıllıqdır ki, Allah təbarik və təala ondan Allaha pənah barmağı əmr eləyir İslamda. Və ən pis xəstəliklərdən biridir ki, bu paxıllıq insandan hələ-hələ üzülmür. Hələ-hələ insan bu paxıllıq xüsusiyyətin özündən kənarlaşdıra bilmir. Diqqət eləyin, bu paxıllığın sayəsində, bu həsəd və kin paxıllığın sayəsindən dünyada cinayətlər baş verir. Böyük cinayətlər, böyük zalimlər, böyük diktatorlar bugünkü bu insanları zülmə qərq eləyən, zülmətə qərq eləyən böyük fasiqlər, yəzidlər, yəzid sifətlər, zamanənin yəzidləri və zülümkarları əgər diqqət eləsək ki, onların köklü araşdırsaq onların o zülmünün kökünün biri gedir çıxır paxıllığa. Biri gedir çıxır həsədçiliyə, o bir nəfər qüdrətə çatıb mən çatmamışam. Falan kəs cəmaatın malın yedi qutardı, mən yeməmişəm, mən də qoy gedim biraz zülm eləyim. Falan kəs rüşvət xordu, mən rüşvət almamışam. Diqqət edin, o pis əməllərə də bəzən bir-birinə paxıllıq eləyirlər. Biri cinayətkardır, bu da istəyir onun kimi cinayətkar ora və o cinayətkarın əleyhinə özünün cinayətlərin yerinə yetirməliyidən ötürü paxıllıq eləyir. Həqiqətən bu zamanımızın keçmiş zamanda, indiki zamanda bu zülümkarların, bu zalimlərin görürsən əksəriyyəti bu cür həsəd və paxıllıq xəstəliyinə tutulublar. Bunlar xalqa zülm eləməliyidən ləzzət alırlar. Bunlar istəmir ki, bu xalq, bu millət, bu müsəlman, bu Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın aşiqləri salim insanlar olsunlar, pak insanlar olsunlar. Bunlar yalandan dillərində vətən vətən deyirlər, amma yetim əmlakını yeyirlər. Bunlar xalqa zülm eləməli ilə məşğuldurlar. Və insanlara da təbliğatlarında bu səmtidə ən çox o sosial şəbəkələrdə, bu şeytanı proqramlarda elə şeylər, elə bir proqramlar çəkirlər, elə təbliğatlar aparırlar onların şeytanı təbliğatlarının vasitəsi ilə cəmiyyət birbaşa fitnə fəsadının içinə gedir. Cəmiyyət, belə deyək, kəlləmayallah gedir şeytanın proqramlarının içinə. Ona görə də bu nöqtəyi nəzərdən Allah təbarikə və təala buyurur ki, siz paxıllığı əgər görsünüz, müşahidə eləsiniz, tez mənə pənah aparın. Deyin Allah. Bütün paxılların şərrindən, bütün zalimların və paxıl zalim və zülümkarların şərrindən Allah sənə pənah apar. Vay o gündən ki, paxıl iman sahibində paxıl, paxıllıq əmələ gələ, həsədçi əmələ gələ. Hədisdə var, paxıllıq
imanı tam yiyip aradan aparır. Necə ateş odunu atarsan, ateş odunu yandırar, kül olar. İman da eğer imanlı şəxs, bir mümin şəxs, bir Allaha inanan, Qur'ana inanan, Peygamber'e inanan, Əhl-i Beyt Aleyhisselam'a, Kərbəla məktəbinə inanan bir adam eğer paxıllı xəstəliyinə tutursa, onun imanı közə dönər. İman artıq aradan gider, külə dönər. Hədisdə var başqa bir hədisdə ki, bu paxıllıq elə bir xəstəlikdir ki, əgər ciddi üstündə müalicə olunmasa, bu paxıl adamın ölümü ilə qurtarmır. Yəni, paxıl adam ölməsə ondan o xəstəlik ayrılmır. Ölənə kimi bu paxıl insanlar, həsət çəkən insanlar özlərində paxıllığı saxlayırlar. Ya o paxıl ölür, sona çatır, ya da o paxıllıq elədiyi insan öləndən sonra onda o paxıllıq da qurtarır. Məsələn, kiməsə paxıllığı tutub. Bəs insan əgər bir paxıllığa mübtəla olsa və o paxıllığı əsasında əməl eləsə, o həsədliyi əsasında əməl eləsə, bu çox böyük bir günahdır. Amma qeyd elədiyimiz kimi, ayədən belə məlum olur ki, paxıl iki qismidir. Bir qism paxıllar öz-özlüyündə içərdə paxıllaşır və öz paxıllığına əməl eləyib həyata keçirmir. İçərdən yanır, məsələn, filan kəs nə mümin adamdır, filan kəs nə alim adamdır, filan kəs nə müqavimətçidir, filan kəs nə, məsələn, xeyrxah insandır. Xlançət nə çox mal qazanır, pul qazanır. Bütün bu paxıllıqlar insanın o bəzilərinin, bəzi paxılların içərilərində fırlanır. Da ona əməl eləmir. Gedib o, məsələn, o alimə, o müminə, o xeyrxah insana zərər vermək fikri yoxdur. Bu içərdə elə fırlana-fırlana özün içərsin özünə zərər verir. Başqalarına zərər vermir. Bu cür də paxıldan Allaha pənah almaq lazımdır. Amma Allah təbarikə və təala ayənin sonunda o paxıla işarə edir ki, artıq o paxıl öz əməlin, öz paxıl niyyətin həyata keçirib onun haqqında əməl eləmək istəyir. Yəni, zərər vermək istəyir o paxılın həsəd apardığı insana, həsəd apardığı müminə, həsəd apardığı alimə, həsəd apardığı xeyrxaha, həsəd apardığı o mövzu ki, onun üstündə bu mövzu bunu yandırır, pişirir və dözə bilmir, ona əməl eləyəndə Allah buyurur ki, ən şər insan bu insandır. Ən şər zalim bu zalimdir ki, artıq bir tərəfdən paxıllığı var və bir tərəfdən də istəyir ki, bu paxıllığın nəticəsini həyata keçirsin və o tərəfə zərər versin. Allah buyurur, mənə pənah gətirin. Mənə pənah gətirin ki, mən onun hulğumundan tutacağım və ola bilər paxılı Allah elə həmin anda da cəhənnəmə vasil eləsin. Ona görə də ayənin axırında buyurur ki, və min şərri hasidin iza həsəd. O paxıldan iki artıq o paxıllığın təsirindən düşüb günaha ki, onu həyata keçirməyə başlasın. Bəs bununla da biz Fələq surəsinin demək olar ki, araşdırdıq Allah təbarikə və təalanın izni ilə. Nəticə bundan ibarətdir ki, maddi aləmə qərq olunmuş insanlar daimən bu cür vəziyyətdə qərar tuturlar. Yəni, insan gərək könlün, o qəlbin, o imanın bu maddi aləmə bağlamaya, bu maddi aləmdə işləsin. Amma maddiyyətə bağlanmaqlıq istər-istəməz insanın o içərisində bir o dalğa vücuda gətirir, ya özünə paxıllıq eləyir, ya başqasına paxıllıq eləyir, ya başqasının zərərindən nəsə bir xeyir götürmək istəyir. Hər halda bütün bu müxtəlif
maddi alemle insanların o eşkine maddiyata bağlanmaları sebep olur ki insanlar müxtəlif bu cür belalara düçar olsun. Halbuki insan daimen özünün hayatında emniyet hissir, salamatçılık hissir, dünyasında xoşbəxtlik hissir, ahiretinde ele getirmek hissir, öz abrını korumak hissir. Bu cür meselelerde insan daimen nigarandır. İstemir ki kimsə gəlib bunun abrını aparsın, kimsə gəlib bunun o hayatının sağlamlığına təsir eləsin. Kimsə gəlib bunun ahirətin əlindən alsın. Kimsə gəlib bunun ailəsinə şər, böhtan, xəta, bütün bunların hamısı insan üçün çox mühümdür. Və insana müxtəlif formalarda şər gəlib çıxa bilər. İnsanlar, biz insanlar, bəşər bunların hamısını araşdırıb bir yerdə vaxtımız yoxdur ki, bunlara bilək, nə elmimiz yoxdur, nə bir budur ki, əhatəli gərək dərindən düşünək, bunların hamısı insanlar üçün çox mühümdür ki, insan daimən gərək müraqib olsun, diqqətdə saxlasın ki, nə cür özünün əmniyyətini hifz eləsin, öz ailəsinin əmniyyətini hiss eləsin. Və bu yolda da çalışmaq lazımdır. Hər halda Allah Tebarik ve Teala buyurur ki, siz ki bu qədər varlıq aləmində mövcudatlar var, məxluqatlar var və bu məxluqatların insan və qeyri-insandan sizə zərər gələ bilər, sizin yeganə pənah yeriniz kainat aləminin varlığın belə deyək, oğsarı, onun vücudunun olması əlində olan İxtiyarında olan Allah Tebarik ve Teala'ya pənah aparmalıdır. Dilinizlə pənah aparın. Hər gün ilahi, sənə pənah aparıram. Şər, xəta, özün islah elə bilməyən, şeytan və şeytanı insanların şərrindən, dilindən, əməlindən, boş-boş, cəfəng-cəfəng rəftarlarından, əməl nöqtəyi nəzərdən də dualarda, ibadətlərdə, itaətlərdə bu cür insanlardan Allaha pənah aparmaq, Allaha tapşırmaq. Çünki Allah qadirdir, Allah mütləqdir, Allah bu varlıq aləminə hakimdir. Və bütün şeytanların və şeytan sifətlərin Allah bütün batinindən və zahirindən xəbəri var. Allah müxtəlif şər insanların, bədbəxt insanların, şeytani insanların, şeytan yoluna düşmüş, yolun azmış insanların, zalimlerin, fasıqların bütün batinindən xəbəri var. Və bütün bunların hamısı insana zərər verə bilər. Allah buyurur ki, mənə özü bağlasın. Qəlbində əgər iynə ucu qədər də olsa bu qüdrətlərə, bu şərlərə, bu zalimlara bel bağlasın, bel bağlamasın. Fəqət mənə tərəf gəlsin, mənim pənahımda özü qərar versin və məndən kömək istəsin, sənə nə bir cadugər bir təsir eləyə bilər, nə bir şər təsir eləyə bilər, nə bir zalim. Hətta səni tutarlar, səni hər cür əziyyət eləyərlər, amma sən mənə bağlansın, sənə dəyən o qılıcdar da sənə təsir eləməyəcək. Diqqət eləyin, Kərbalada hədisə var, zalimların o şəhidlərə dəyən qılıncının təsiri olmur. O şəhidlərimizə dəyən güllənin ağrısı olmur. Onlar ağrımırlar. Allaha işq, məhəbbət o qədər bağlılıq möhkəmdir ki, insan bu nöqtəyi nəzərdən özün qoruya bilər. Müxtəlif cür şər böhtanlar var. Görürsən, gizli şər var, açıq-aşkarlıqda şər var. Bütün şər növləri var ki, insanlar bunun bəzilərindən xəbəri var, bəzilərindən xəbəri yoxdur. İnsan elə ki, hətta Peyğəmbər də olsa Allah Tebarik ve Teala Peyğəmbəri məmur edir, ona əmr edir ki, sən özün və ümmətin bəşəriyyəti denən ki, gəlin Allahın qüdrətinin pənahında qərar tutun, ona iman gətirin, ona səcdə eləyin, onun əmrlərin cəmiyyəti üzrə əsl qərar verin, onun qanun və hüquqları ilə hərəkət edin, onun qoyduğu əmrləri mühüm bilin və cəmiyyət üzrə fasiqlərə, şeytanlara, şeytanpərəstlərə, zalimlara qəti olaraq nə etibar edin, nə də onların o şeytanı proqramında qərar.
Eğer insanlar daimen bu fikirle olsalar, cemiyet, gül, çiçek, cennete dönerler burada. Menevi nöqteyi nezerde. Ve bilirik ki Allah tabarik ve teala yeryüzün pahıl insanlara yok, salih bendelere təqdim edilecek. İnnel erze yerithuha ibadiyas salihun. Allah tabarik ve teala bütün bu emirleri bu surede, diğer Nas suresinde de böyle bir işareler var idi. Allah tabarik ve istiyor ki bendeler salih bendeler olsunlar. Cemiyeti rehberliler şeytan ve şeytan sıfat, pahıl, zalim ve Yezid kimi bugünkü diktator, fasiklerin, şarapkorların, kumarbazların ki heç kəs onların şerrinden amanda değil, onların elinde yok. Salih rehberler, salih müştehid, alim, vilayet, vilayet-i fəqih ve qeyrətli, namuslu öz xalqının oduna bütün vücuduyla yanan rehberlerin ihtiyarında olsun. Salih rehberler bunlardır. Bu cür olmasa o məxluqatlar ki, o zalimlar ki var, onların şerrinden amanda kalmak çetindir. Yani Allah tabarik ve teala əməl nöqteyi nəzərdən de əmr edir ki, siz əgər istəsiniz bu zalimların şerrinden, bunların paxıllığından, bunların fasiqlərin proqramlarından pənah aparasınız, gəlin Allah'ın Quranına tərəf. Gəlin Əktəb-i Əhl-i Beytə, gəlin Məktəb-i Kərbəlaya. Allah qadirdir ki, o zalimların şerrinden sizi qutarsın. Ve eğer biz o zalimların cizinde olan programlarından haberimiz yoktu, ama Allah'ın haberi var. Allah bilir onlar cizinliğinde ne danışırlar, hansı programı qururlar. Ama beşer, o kütlə, o fert, onların şerrinden qorxub onlara tabi olsa, təbii ki, bu müşkilatlara düçar olacaklar. Ve her bir şer, her bir program, her bir o şeytanı programı o cemiyetin üzerinde, o ferdin üzerinde icra edilecekler. Niye göre? Çünkü o cemiyet Allah'a sığınmır. Allah'ı emeli nöqteyi nezardan sığına bilmir. Dilde olabilir. Desin ki, Allah səhpəna abarran bu zalimin şerrindən. Ama emelde bir, belə deyək, ne emr eləyən kimi ləbbeyk deyir, gedir. Onun çomağına çevrilir. Bax, pənah aparmaqlıq fəqat dildə deyil. Dil də lazımdır, əməl və hər cəhətdən dualarda, münacatlarda Allaha pənah aparmaq lazımdır. Namazdan sonra tayin ki Allah təbarikə və təala insana bir iman qüdrəti versin, bir eşq versin ki, o bu yolda, o hidayət yolunda, o səadət yolunda bütün bu qaranlıqları, bütün bu zülmətə qərq olunmuş şerleri aradan aparsın ve şer de sonda qeyd etdiyim kimi üç mühüm mənadaydı. Evvel budur ki, bu şer zülmət getirir, bu şer fitnə getirir, bu şer nadanlıq getirir, fitnə fəsad getirir cəmiyyətə. Bu qaranlığın bu qismətindən, bu cəhətindən biz Allaha pənah aparırıq. Cadugərlər, sehirbazlar, fitnə əhli, seyir yazanlar, kadınlar ki bu işlerle məşğuldular, seyirbazlıqla məşğuldular, insanların arasını vırırlar, aileleri dağıdırlar. Bunların hamısından Allaha pənah aparmaq, nə badə onların yanına gedib onlara dua yazdırmaq, nə bilim mənə filan şeylə. Bunlar ki, hətta quraşdırma, minlərlə hədislər quruyub atıblar ki, filan imam dedi filan şey, bunların əksəriyyətinin sənədi yoxdur. Ve nihayette üçüncü mesele de ki, paxıl insanların cemiyete, özüne ve cemiyete vurduğu zerbe ki, en ağır zerbelerden biridir. Bundan da Allah'a pena aparaq. Vesselamu aleykum ve rahmetullah ve berekatuhu ilahi. Bütün o xeyr işleri ki, senin elmin əhatəsindədir. Sen bilirsen bu alemi kainatda. Ne kadar xeyir iş var, Allah o xeyir işleri senden istəyirik. Hacetimiz budur. Ve bütün şer işleri ki bu alemi kainatda ne kadar şer iş var ki sen bilirsen, senin elmin bilir hansı şer işler var Allah. O şer işlerinden de sana bəhanə aparırıq ve aqibətimizin xeyir olmasın senden istəyirik. İmam-ı zamanın zuhuru ilə bütün bəşəriyyətin dünya ve ahirette
hoşbəxtliyə çatmasını arzulayırıq. Və salamu aleykum və rəhmətullah və bərəkət.